Müzəffər Ali Başkomandan, Prezident İlham Əliyev 12-14 sentyabr tarixlərində Ermənistan Silahlı Qüvvələrinin genişmiqyaslı təxribatlarının qarşısının alınması məqsədi ilə ordumuzun həyata keçirdiyi qətiyyətli cavab tədbirlərini yüksək qiymətləndirir. Müdafiə Naziri Zakir Həsənovun rəhbərliyi ilə keçirilən xidmət müşavirədə bu barədə danışılıb. Müdafiə Naziri Ali Başkomandanın ordumuz qarşısında qoyduğu tapşırıqları da müşavirə iştirakçılarının diqqətinə çatdırıb. Müxtəlif qoşum növü bölmələrinin gecə saatlarında eyni anda bir neçə istiqamətdə çətin relieflə, dağlıq ərazidə qarşılıqlı əlaqədə həyata keçirdiyi uğurlu cavab tədbirləri Azərbaycan ordusunun hərbi elminə gətirdiyi növbəti yenilik oldu. Bu döyüşlər dünyanın aparıcı hərbi mütəxəssisləri tərəfindən araşdırılacaq və təhlil ediləcək. Bundan başqa, Müdafiə Naziri Zakir Həsənovun rəhbərliyi ilə keçirilən müşavirədə Kəlbəcər və Laçın rayonları istiqamətində Eləcə də Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazilərimizdə hazırki əməliyyat şəraiti təhlil edildi. Zakir Həsenov şəxsi heyətinin sayıqlığının artırılması və Ermənistan silahlı qüvvələri tərəfindən törədilə biləcək istənilən təxribatın qarşısının bundan sonra da dərhal və qətiyyətlə alınması barədə konkret tapşırıqlar verib. Nazir bölmələrdə hazırlıqla bağlı müvafiq göstərişlər də verib. Nazir qoşunlarda xidmət və məişət şəraitinin yaxşılaşdırılması istiqamətində görülən işlərin hərbi quluçuların döyüş və mənəvi psixoloji vəziyyətinin yüksək səviyyədə saxlanılmasında mühüm rol oynadığını da vurğulayıb. Daha sonra Zakir Həsenov şəhid ailələri və döyüşdə sağlamlığını itirən hərbi quluç çıqların daim diqqət mərkəzində saxlanılması və onlara xüsusi həssaslıqla yanaşılması barədə müvafiq göstərişlər verib. Müzakirənin sonunda qoşun xidmətinin ideoloji işin təşkili, şəxsi həyatın xidməti və sosial məhşət şəraitinin tibbi təminatının daha da yaxşılaşdırılması, həmçinin azad edilmiş ərazilərdə mühəndis tədbirlərinin davam etdirilməsi ilə əlaqədar vəzifəli şəxslər qarşısında konkret tapşırıqlar verilib. Məleanqılabla ATV xəbər